Onlar tez dostlaştılar. Ünsiyet kurmalarını tek maniye ise Nermin'in İngiliz dilini bilmemesi oldu. Bizim sink okuyanlar tanıyırsan. Bilirim. Garın kardeşliğin ilerlidir deyimi. Fermada riyallaştı. Fuat Azimov'un çörek payını yiyip onu əsəbləşdirdilər. Bir kəlmə dinən ki, Fuat, mən yiymişəm. Rəşad Quliyev ayaqqabıyla otağa girdi. Aşur Quliyev isə bunu ona bağışlamadı. Sən indi bundan sonra ayaqqabıyla girməyəsiniz. Girməm də qardaşım. İki köhnə dost. Uzun müddət sonra yenidən bir araya gəldi. Üzün yatağında da Fuat sayıqlanacağım. Günel İbrahimova, Səma Cəlalova haqqında çox sərt danışdı. Gəlməmişəm ki, mənə tapdalıyım üstündən keçsin. Haqqını tələb elə, sözünü denən. Bütün bunlar. Akşam saat 9'da. Region TV'de.